Qarabağ Azərbaycan siyasi həyatının mərkəzlərindən biri kimi 14-18-ci əsrin 40-cı illəri. Monqolların birinci yürüşü zamanı 1220-1222 zəifləmiş Atabəylər dövlətinə son qoyan Xarəzmşah Cəlaləddinin Azərbaycanda hökmranlığı zamanı 1225-1231 Qarabağ da onun hakimiyyəti altında idi. Monqolların ikinci yürüşü və Azərbaycanın işğalının başa çatması ilə 1231-1239 Qarabağ digər Azərbaycan torpaqları kimi Ali Monqol xaqanlığının 1239-1256 sonra isə Hülakilər Elxanilər dövlətinin 1256-1357 tərkibində idi. Qarabağın bu dövr tarixi haqqında məlumat nisbətən daha əhatəlidir və daha yaxşı öyrənilmişdir. Həmin dövrdə Qara və Bağ söz birləşməsi Qarabağ artıq konkret coğrafi əraziyə şamil edilir. V. Priyev yazır. Arran Qarabağı adı ilk dəfə Rəşid Əddinin Cami Ət-Təvarix əsərində 1284-cü il hadisələrinin şərhi ilə əlaqədar xatırlanır. Bu dövrdə Qarabağ Arranın daxilində dağlıq və dağətəyi torpaqları birləşdirən vahid ərazidən ibarət idi. 13-14-cü əsrlərdə Qarabağ Hülakülər dövlətinin siyasi tarixində mühüm rol oynayır. V. Priyev qeyd edir ki, Monqol hökmdarlarının daima Qarabağda qışlamaları bir sıra dövlət səviyyəli hadisələrin burada baş verməsinə səbəb olmuşdur. Təkcə onu göstərmək kifayətdir ki, Monqol hökmdarlarından ikisi Qazan xan və Arpa xan. Səltənət taxtına Qarabağda çıxmış, ikisi isə Arqun xan və Əbu Səid Qarabağda vəfat etmişdir. 1829-cu il Ədirnə müqaviləsi ilə Osmanlı İmperiyasından da ermənilərin yenicə işğal edilmiş Şimali Azərbaycan torpaqlarına köçürülməsi həyata keçirilməyə başlayır. Ermənilərin köçürülməsinin əsas istiqamətlərindən biri Qarabağ ərazisi idi. Qribayedov Rusiya imperatoruna məktubundan Qarabağ xanlığının ləğv edilməsi zamanı onun əhalisinin etnik tərkibi Qafqazdakı Rus qoşunlarının baş komandanı Yermolovun 1816-1827 göstərişi ilə tərtib olunan təsvirdə əksini tapmışdır. Hələ bu sənədin tərtibinə qədər 1805-1822 Qarabağda aparmış erməniləşdirmə siyasətinə baxmayaraq, statistikanın 1593-cü ildən başlayaraq müqayisə etsək görərik ki, burada əhalinin əksəriyyəti yenə də azərbaycanlılar təşkil edirdi. Təsvirə görə Qarabağ əyalətində olan 20.095 ailədən 15.729-u azərbaycanlı, 1111-i şəhərdə, 14.618-i kənddə, 4366-sı erməni, o cümlədən Alban idi, 421-i şəhərdə, 3945-i kənddə. Yeri gəlmişkən, bu ermənilərin böyük əksəriyyəti qriqaryanlaşdırılmış və erməniləşdirilmiş keçmiş Albanlar idi. Ermənilərin kütləvi şəkildə Qarabağa köçürülməsi nəticəsində burada yeni erməni kəndləri, Marağalı, Canyataq və s. meydana gəlməyə başlamışdı. Ermənilər sonralar köçürülmə şərəfmə Qarabağda abidələr ucaltmış, lakin 20-ci yüzilliyin 80-ci illərində Azərbaycana qarşı ərazi iddiaları qaldırdıqları zaman onları saxtalaşdırmışdılar. Rəsmi məlumata əsasən 1828-1830-cu illər arasında, yəni cəmi 2 il ərzində Şimali Azərbaycana, o cümlədən Qarabağa İrandan 40 min, Osmanlı İmperiyasından 90 min erməni köçürüldü. Qeyri-rəsmi erməni köçkünləri ilə birlikdə onların sayı 200 mini ötmüşdü. Köçürülmədən sonra Qarabağın etnik tərkibinə ermənilərin sayı artmağa başladı.